Hamını salamlayıram, mən Gülyə Mexrə, sevimli dət kanalıma xoş gəlmişsiniz. Bu gördüyünüz kənardan əriyə oxşuyor. Bəli, bu ərikdir. Bunu mən bağdan yığmışam. Olmağına bu qaysı əriyi deyil, yəqin ki, kənardan da görsənir. Bu xallı ərikdir. Adətən çoxları fikirləşir ki, yəni belə bir ərikdən pişirib mürəbbə, yəni yiyiləsi bir şey deyil də, yəni ya da ki, qonağın qarşısına qoyulası bir mürəbbə deyil. Mən də istəyirəm ki, bunu bir yoxlamışdan keçirim. Yəni, baxım, görüm ki, həqiqətən də bunun mürəbbəsi necə alınır. Çünki hər dəfə qaysı ərqindən pişirmişik. Həmişə də təklif eləmişik ondan qonaqlara, yeməyə. Və indi istədim, mən bunu yoxlayam, görüm nətərdir. Çünki çünə və indi isə mən belə bir bıçaqdan mən ortadan kəsirəm. Bölürəm, çədəyini çıxardıram. Belə edəndə çox zədə almır əriklər. Əldən də bölə bilərsiniz, amma mənə çox belə yaxşıdır. Həm səliqəli olur, həm də ki, çox da zədə almır. Bu qaydada bütün ərikləri, çərdəyini çıxardırıq. Ortadan böldüm, çərdəklərini çıxardıb qırdım. Düşünmüşdüm, acı olar, amma şirin imiş. Kənar bir məsləhət vermək istəyirəm sizə. Çox yəni, dəyərlidir. Bu ərik çərdəyi saçların tez uzanmasına və dırnaqların tez uzanmasında çox kömək olur. Çox yox, gündə 3-4 ədəd yeməniz, yəni kifayətdir. Saçlar möhkəm olur, tez uzanır, dırnaqlar da həmçinin. Sonra mən bu ərikləri çəkdim tərəzidə. Burada oldu 1 kilogram ərik. Deməli, 1 kilogram əriyə mən bugün 1 kilogram şəkər tozu əlavə edəcəm. Əlavə etdim və mən kənarda saxlamıram 3-4 saat. Çünki nə qədər saxlasam da, onsuz da bu ərikdir. Elə də çox suyu çıxmır, nəinki çiyələk kimi. Və ona görə də astaxodda qoyuruq qazı ki, dibi yanmasın. Əgər narahatsınızsa, yəni dibinin yanmasından narahatsınızsa, onda acana su tökə bilərsiniz. 1-40 ki, dibi yanmasın. Belə yavaş-yavaş şəkər tozu əriyəcək və suya çevriləcək və ərik də öz suyunu buraxacaq. Əriklər öz suyunu buraxdılar və bu qaydada elə bir gözləyirik ki, qaynara düşsün. Qaynara düşdükdən sonra 10 dəqiqə qaynadırıq, əlbəttə ki, üzünün kəfini ala-ala. Mən biraz kəflərini aldım. İndi isə biz bu ərikləri süzüb kənara qoyuruq. Yəni, suyun içindən çıxardırıq hamısını. Görürsünüzmü, hələlik ki, əzilməyibdir, öz möhkəmliyini saxlayıbdır. Görək, başımıza nə iş gəlir. Mən hamısını çıxartdım. İndi isə şərbətin altını söndürürük. Bir, yenə də bir orta xodda, orta temperaturda 5-10 dəqiqə yenə qaynadırıq. Və qaynatdıqca da təbii ki, üzərində yığılan kəfləri alırıq. Keçdi, biz şərbəti 10 dəqiqə qaynatdıq. İndi isə əriqi abratını tökürük şərbətin içinə. Ehmalca tökürük ki, əzilməsinlər. İndi soruşacaqsınız ki, bunu nə üçün belə etdiniz? İndi mən sizə deyəcəm nəyə görə burada yığılıbdır. Çünki ərik çox tez əzilən meyvə olduğu üçün ən əsası da, əgər siz o əriyi çox dəymiş alırsınızsa, sizə bu qaydada pişirməyinizi, yəni məsləhət görərdim ki, belə edəndə bir qədər əriklər öz elə bil ki, bərkliyini qoruyub saxlayır. Beləcə yenidən ərikləri şərbətin içinə qoyuruq.
Demək olar ki, uji paçdi hazırdır mürəbbəmiz, amma bir az da qaynatmalı olacaq. Və indi isə tökürük təmizlədiyimiz çəbəkləri üzərindən. İhmalca qarışdırırıq ki, hər tərəfinə yayılsın. Çərdəklərdən də bir yerdə biz mürəbbəni qaynadırıq, yenə də 10 dəqiqə orta xodda. Mürəbbəmizin altını iç söndürdüm. Demək olar ki, mürəbbəmiz hazırdır. Görürsünüzsə, çox da elə də əzilməyibdir. Onu da qeyd edim ki, bu çox yumuşaq və dəymiş ərik idi, çox sulu idi. Onun üçün də ola bilsin, elə də çox diri qalmayıb, amma yetərincə mənə gəlir ki, yəni elə də çox əzilməyibdir. Amma dadına isə söz ola bilməz. Dediyim kimi yoxladım, çünki birinci dəfə də yoxlayıram, necə çıxır, yəni belə bir ərikdən necə mürəbbə çıxır, heç vaxt pişirməmişdim və bir demək olar ki, test apardım və sizin də gözünüzün qabağında, yəni bu testi keçdik. Mənim fikrimcə, bu testdən çox da pis keçmədi, çünki yaxşı, çox gözəl alındı. Heyf ki, dadına baxa bilmirsiniz, ancaq görkəmini görə bilirsiniz. Yəni, çox da heç əzilməyibdir. O, bircə minus var ki, yəni bu rənglər, yəni burada xalları, demək olar ki, əriyin xalı deyək. Onlar bəlkə ona görə qonağın qabağına bəlkə olmaz qoymaq. Amma sizi əmin edirəm ki, evdə özünüz üçün, ailəniz üçün yəni yiyə bilərsiniz. Çox dadlı alındı, turş da deyil. Yəni, bu üsul da siz hazırlasanız, bu üsulla nəinki belə bir əriyi, siz qaysı əriyi də hazırlaya bilərsiniz. Və əmin edirəm ki, çox gözəl alınacaq, heç biri əzilməyəcək, belə də qalacaq. Vaxtınızı mənə ayırıb baxdığınız üçün sizə minnətdaram. Sağ olun, hazırlayan hər kəsə nuş olsun.